Ailədə oğul böyütmək çətindir, yoxsa qız? Hər ikisi çətindir. Hər ikisi çətindir. Bu saat bilirsən, oğlan variantında nə çətindir, qız variantında nə çətindir? Oğlan variantında bilirsiniz, narkotika qoşulmaq çoxdur. Sonra uşaqlar bilirsən, pis yola getmək budur da, narkotika, oğurluq eləmək, cibir, bu şeylərə getmək. Bu oğlanları ondan çəkindirirsən. Pis adətlərə, siqaret çəkmək, nə bilim, anaş çəkmək. Bunlar hamısı uşaq üçün bu pisdir. Qalanları qız uşağı üçün. Qızı daima əsasən 11 yaşından mən burdan bütün analara çağırış edirəm. Xahiş edirəm, təvəqqə edirəm, 11 yaşından 20 yaşına qədər qızını hər dəqiqə nəzarətdə saxlasın. Qızın həyatı onun bədənində olan hormonlardan asılı. Hormon artdısa gözü kimi gördüm, çıxıb gedəcək qız. Ona görə nəzarətdə saxlamaq, qıza hər şeyi aydınlaşdırmaq, ana deməlidir bunu. Ana tərbiyəli olmalıdır, ana daha savadlı olmalıdır nəinki atadan. Yəni qız uşağının ağlına ümid eləmək olmaz. Hormon olan yerdə özündən asılıdır ya. Hormon bilirsin nədir? Bilirsin nə? Eşq nədir? Məhəbbət nədir? Ümumi kolxoz sözdür. Məhəbbət bədəndə hormonların həddindən artıq üsyan eləməsidir. Aha. Bax, o hormonlar, cinsi hormonlardır, testosteron kişi. Bəli. Qadınlarda estradioldur məsəl üçün. Hər ikisində, kişidə də var, qadında da hər ikisindən. Amma siz baxın, bu hormon qanda çoxalıbsa qızda, onun qabağını heç kəs deyənə bilməz. O demək o mümkün deyil, aton yaxşı, anon yaxşı, ayrı sakitləş. Dediyin sözlər heç bir köpəyə deyən şey deyil. Bir köpəyə deyən şey deyil. O bitdi da. Yəni vaxtında, yəni o qız gördü ki, hormon çoxdur. Bunu biraz bəyənirdin, tamam bəyənəcək. Gözünün qabağına gəlir, onu böyüdəcək o sevdiyini. İndi bu valideyn nətər bilsin ki, bu qızın hormonu çoxdur ya yox? Onu mən nə dedim? Ana bilməlidir. Bax, indicə dedim ki, 11 yaşından 19-20 yaşına qədər analar qızlarını nəzarətdə saxlamalıdır.